Salam əziz valideynlər. Keçən dəfə biz sizinlə danışmışdıq ki, məkan qavrayışı inkişafı oyunları haqqında danışacağıq və bugün bir neçə çox sadə, ancaq səmərəli oyunlar nümunəsini çəkəcəyik. Biz bilirik ki, məkan qavrayışı artıq nə deməkdir? Məkan qavrayışı inkişafı ümumən təsəvvürün, təxəyyülün, əşyanın üçülçülü qavrayışın inkişafı haqqındadır. Hamımız bilirik təcrübəmizdən ki, zorla sırınan biliklər uşaqlar tərəfindən yaxşı mənimsənilmir. İnkişaf etdirmək istədiyimiz tərəfləri biz oyunlarda və ya əyləncəli tapşırıqlarda həyata keçirə bilirik. Gəlin ən asan və çox səmərəli olan, özü üç ölçülü məkan qavrayışını çox yaxşı inkişaf etdirən origami-dən başlayaq. Origami çox qədim sənətdir. O, kağız vasitəsilə fiqurların düzəldilməsidir. Bu, uşaqlarda qabarıq həcm anlayışını inkişaf etdirir və bu, əslində, çox sadədir. Biz keçən məşğələmizdə bundan istifadə etmişdik. Origami ilə yanaşı yapma, kəsmə və sairələrində istifadə edə bilərik. Əlbəttə ki, stol üstü oyunlar olan domino, şahmat və sairə oyunlar da məkan qavrayışını yaxşı inkişaf etdirir. Sonra biz uşaqlarla xəritə çəkə bilərik, yaşadığımız yerin maketini hazırlaya bilərik. Əgər siz xatırlayırsınızsa, keçən məşğələmizdə biz küçəmizin maketini hazırlamışdıq. Siz o maketi özünüzün real yaşadığınız yerin obyektləri ilə zənginləşdirə bilərsiniz və sonra da daha böyük maket hazırlaya bilərsiniz və orada evinizə getmək üçün ən qısa yolu, marşrutunu çizə bilərsiniz. Bu, uşaqlar tərəfindən çox həvəslə və sevinclə qarşılanılır və uşaqların məkan qavrayışını çox yaxşı inkişaf etdirir. Bununla yanaşı, siz uşaqlarla çölə çıxdıqda gedəcəyiniz marşrutu müzakirə edə bilərsiniz və necə gedəcəyiniz haqqında danışa bilərsiniz. Daha sonra hamımızın sevdiyi tapmacalar. Tapmacalar uşaqların məkan qavrayışının inkişafı üçün çox yaxşı vasitədir. Əgər fikir versəniz, tapmaca zamanı biz əşyanın bir elementini və ya bir neçə elementini göstəririk və ya deyirik və ondan sonra uşaqlar bütün əşyanı tapmalıdır. Yəni, uşaqlar bir və ya bir neçə element vasitəsilə beynində, zehnində əşyanın tam şəklini təsəvvür etməyə qabil olmalıdırlar, bunu bacarmalıdırlar. O zaman onlar tapmacanın cavabını tapa bilirlər. Bu, məkan qavrayışını çox yaxşı inkişaf etdirir. Bu məqamda mən bir məsələyə toxunmaq istəyirəm, çox vacib məsələdir. Bizim təsvir etdiyimiz əşyaların, bizim getdiyimiz yerin necə dildə, sözdə ifadə edilməsidir. Nədənsə böyüklər uşaqlara hər hansı bir məsələni izah etmək istədikdə çox kasad nitqdən istifadə edirlər və düşünürlər ki, kasad, primitiv nitq uşağı daha yaxşı başa salır. Əslində, bu uşağı daha çox çaşdırır. Məsələn, bir ifadə biz, mən tez-tez rastlaşıram, qəşəng ifadəsi, yaxşı sözü. Demək olar, bütün yeni, rəngli, parlaq olan əşyaların hamısını qəşəng adlandırırıq və sonra biz uşağa deyəndə ki, sən bu əşyanı niyə xoşladın, o deyir qəşəngdir. Biz deyirik qəşəng deyəndə nə deməkdir, o başa sala bilmir. Çünki bizim ifadəmizin özü kasaddır. Yəni, əşyanın bu qədər fərqli əlamətlərini biz qəşəng sözü ilə ifadə edirik və uşaq da öz gələcəkdə öz emosiyalarının fikrini belə kasad ifadə edir. Demək istədiyimiz məsələ odur ki, bizim nitqimiz əşyanın təsviri zamanı nə qədər zəngindirsə, bir o qədər də uşaqlar zəngin nitqə malik olurlar, onların söz lüğəti artır. İkinci, onlar bizi daha yaxşı və dəqiq başa düşməyə başlayırlar və üçüncü, öz fikrini düzgün ifadə etməyi öyrənirlər. Ona görə də şəffaf, həcm, qabarıq, yastı, hamar, uzun, qısa, böyük, kiçik, nazik, qalın, hündür, uca, alçaq kimi sözlərdən istifadə etməkdən çəkinməyin. Düşünməyin ki, uşaq üçün bunlar artıq sözlərdir. Yox, bu uşaqlara çox lazımlıdır və əsasən elə bu vaxtı, məkan qavrayışının inkişaf etdiyi zaman bu sözləri bilmək onlar üçün gələcəkdə daha dəqiq, beynində daha düzgün təsəvvürə gətirib çıxaracaqdır. Bundan əlavə siz uşaqlarınızla günün
doğuşu və batışı oyununu da oynaya bilərsiniz. Siz öz evinizdə hər dəfə günün çıxmasına baxa bilərsiniz. Uşağın diqqətinə çatdırın ki, siz günün doğuşu zamanı başqa bir yerdə durursunuz. Gün batışı zamanı isə tamam başqa yerə getməlisiniz. Keçən dəfə qeyd etdiyimiz kimi uşağın əməyi çox vacibdir. Uşağın evdə özünə xidmət bacarıqlarının inkişaf etməsi qeyd etmişdik məkan qavrayışını da inkişafına kömək edir. Məsələn, siz səfərə çıxdıqda, səyahətə çıxdıqda uşaqlara öz çamadanını yığmağı təklif edə bilərsiniz. İnandırım sizi, biz həmişə istədiyimizdən çox əşya götürürük. İstədiyimiz bütün əşyaları çamadana yığmaq üç ölçülü məkan qavrayışının ən yaxşı trenajorudur. Və bu hissəyi əgər bacarırıqsa, bu istəyimizə nail ola biliriksə, demək bizim məkan qavrayışımız çox yaxşı inkişaf etmişdi. Bu qədər oyunlar haqqında, indi isə uşaqları çağırın, birlikdə məşğələmizə davam edək. Bizə lazımdır kitabımız, rəngli karandaşlar, kağız. Dostlar, bugün biz yeni hərflərlə tanış olacaq. İndi gördüyünüz hərif ə hərfi, ə səsidir. Gəlin baxaq görək ə səsi ilə hansı əşyaları tanıyırıq. Məsələn, əncir meyvəsini tanıyırıq, ərik meyvəsini tanıyırıq. Onlar ə səsi ilə başlayır. Əl, bizim əl, bizim əlimizdə ə səsi ilə başlayır. Əmzik, körpələrin istifadə etdiyi əşyada ə səsi ilə başlayır. Əlcək, əlimizə taxdığımız əlcəkdə ə səsi ilə başlayır. Və ələk, ələk də ə səsi ilə başlayır. Gəlin ə hərfinə baxaq, ə hərfinin yazılışına baxaq. Ə hərfi yuxarıdan aşağı əyri, maili formada gedir və sonra isə düz birləşir. Baxın, bu şəkildə ə hərfi yazılır. Biz qələmi götürürük. Və maili aşağı düşdüm, sonra maili yuxarı qalxdım və düz getdim. Kiçik ə və böyük ə eyni yazılır, eyni cürdür. İndi isə baxaq görə, yadımıza salaq, hansı sözlər ə səsi ilə başlayır. Hansı sözlər ə səsi ilə başlayacaq, biz onu ə hərfi ilə birləşdirəcəyik. Baxaq şəklə. Əmzik. Əmzik. Bəli, ə səsi ilə başlayır. Nərdivan. Yox. N səsi ilə başlayır yadınızda. Əlcək. Doğru. Əlcək ə səsi ilə başlayır. Diqqətli olun. Nar. Nar. Əlbəttə. Orada ə səsi yoxdur. Ərik. Ərik. Bəli, razıyam. Orada ə səsi var. Demək, ə hərfinə birləşəcək. Və gördüyünüz şəkildə ət. Onda diqqətlə qulaqsın. Ət. Bəli, ə səsi var. Afərin dostlar. Şəkildə gördüyünüz kimdir? Nənədir. Doğru, nənədir. Uşaqlar, biz artıq nənə sözünü yaza biləcəyik. Biz ana sözünü yaza bilərdik, doğru. İndi isə nənə sözünü yaza biləcəyik. Çünki biz N hərfini tanıyırıq və bugün Ə səsini də, Ə hərfini də tanıdıq. Gəlin birlikdə yazaq. Burada böyük hərflərlə yazılıb nənə sözü, burada isə kiçik hərflərlə yazılıb. Gəlin birinci böyük hərflərlə yazaq, sonra isə kiçik hərflərlə davam edək. Afərin dostlar, nənə bizə baxır, gülümsəyir. Dostlar, mən indi xatırladım ki, biz ana sözünü də yazmağı bacarıq. Bax, burada bizim tülkümüz ana sözü üzərindən getmək istəyir. Hansı hərfləri birləşdirsək, ana sözü alınacaq. Gəlin birlikdə birləşdirək, ana sözünü xatırlayaq. Diqqətlə baxın ana sözünə, hərflərə diqqətlə baxın və onun üzəri ilə gedək. Baxın, biz də başlayırıq buradan. Demək, bizə birləşəcək A,
Yine de A. Ana sözü için biz bu marşrutu seçtik. İndi ise uşaqlar, biz ana sözünü yazacağız ve nene sözünü yazacağız. Dostlar, biz ana ve nene sözünü yazdık. Dostlar, dikkatli olun. Biz bugün ikinci yeni hərf öğreneceğiz ve sesle tanış olacağız. Bu T sesi, T hərfidir. Dikkatli kulağı asaq, T sesi hansı sözlerde rast gəlinir? Baxaq. Tülkü. Rast gəlinir, düzdür. Bizim dostumuz elə T səsi ilə başlayır. Tülkü. Tar musiqili alətimizdə də T səsi vardır və T səsi ilə başlayır. Baxaq görək, hansı əşyalar T səsi ilə başlayır? Turp. Bəli, turp T səsi ilə başlayır. Timsah. Tar. Tort. Tısbağa. Top. Onlar T səsi ilə başlayır. Bu isə T hərfidir. Böyük T hərfi. T hərfi çox asandır. İki gördüyünüz kimi xəttdən ibarətdir. Bir xətt biz yuxarıdan həmişə başlayırıq. T hərfini yazanda yuxarıdan başlayıb aşağı düşürük. Baxın belə. Biz bir düz xətt çəkdik yuxarıdan və ortadan bir düz xətt çəkdik. İndi isə gəlin diqqətlə baxaq, görək hansı burada verilən şəkillərdən, sözlərdən T səsi ilə başlayır. Hansı sözlər T səsi ilə başlasa, biz onları T hərfi ilə birləşdirəcəyik. Məsələn, biz başlayaq timsahdan. Timsah T səsi ilə başlayır mı? Bəli, başlayır. O zaman biz onu T hərfi ilə birləşdirəcəyik. Birləşdirdik. Top. Bəli, biz artıq bilirik. Top da T səsi ilə başlayır. Alma. Alma. Orada T səsini eşidirsinizmi? Yox, əlbəttə. Arı. Arı hansı səslə başlayır? Əlbəttə A səsi ilə başlayır, T səsi ilə yox. Tütək. Tütək. Bəli, tütək T səsi ilə başlayır. Birləşdiririk. Afərin dostlar. Bax, bu Qarabağ atıdır. Və at sözü belə yazılır. Gəlin birlikdə at sözünü yazaq. Gördüyünüz bu T kiçik T-dir. Baxın, yuxarıdan düz xət çəkirəm. Sonra sonu mailəndirirəm. Çətirin qulpunu oxşuyur. Və ortadan kəmər qoyuram. İndi isə birlikdə at sözünü yazaq. Baxaq və yazmağa çalışaq. At. At sözü yazılmışdı. İndi isə ata sözünü yazaq. Ata sözü A, T və A hərfindən ibarətdir. Gəlin yazaq. Biz ata sözünün üstündən keçdik. Nənə sözünün də üstündən keçməkdə fayda var. Gəlin, başlayaq. Diqqətlə baxın. Bu nənə sözüdür. Bu isə ata sözüdür. Dostlar, biz ana sözünün marşrutunu cizə bilmişik. Bəs ata sözünün marşrutunu necə cizməliyik? Diqqətlə baxaq. Bizdə A gəlməlidir T-yə. T digər A ilə birləşməlidir. Və sonra ata sözü bizdə yaranacaqdır. Bizim ata sözümüzün marşrutu bax belə cızılmalıdır. Dostlar, biz ə, a, n, t hərflərini tanımaqla nəsil ağacımızı düzəldə bilirik. Biz artıq nənə sözünü yaza bilirik, ata sözünü yaza bilirik və ana sözünü yaza bilirik. İstəsəniz siz həmin şəkilləri kəsib ağacın üzərinə yapışdıra bilərsiniz və ağacı rəngləyə bilərsiniz. Biz ağacımızı rəngləyək. Dostlar, heç darıxmayın. Biz gələcəkdə bacı, qardaş, əmi, dayı, baba sözlərini də yazmağı öyrənəcəyik.
Hələ ki siz diqqətlə bu hərfləri öyrənin. Dostlar, biz unutmuruq ki, əlimizi təmiz yuyuruq hər dəfə, nəyəsə hansı bir əşyə qurduqda. Həmişə məsafə qoruyuruq və çölə çıxdıqda mütləq maskadan istifadə edirik. Özünüzü qoruyun. Sağ olun, dostlar.